aşk olsun. Zalimin ve zulmün karşısında, hakkın ve mezlumun arkasında olan bacı ve kardeşlerime. Bu meydanda ne kadar genç görürüm. Bütün mehrumiyetlere, teziklere, təqiblere, hepsine bakmayarak vətən uğrunda, millet uğrunda, haqq uğrunda mücadelenin önünde gelen gençliğimiz eşk olsun size. Bugün bu yüksek kürsüden milletimizin hak ve adalet uğrunda mübarizəsinin bu yüksek kürsüsünden müracaat etmeyi özümüze şeref bilirik. Bu şerefi bize yaşattırdığınıza göre her birinize teşekkür ederim. Var olun dostlar. Təəssüflər olsun ki, bu deyimi bir əbədi lənət kimi Azərbaycan xalqının boyuna biçiblər. Azərbaycan xalqı dözümlü xalqdır. Nə qədər dözümlü xalq olmaqda davam edəcək? Qarabağsızlığa nə qədər dözəcəyik? 23 il bəs deyilmi? Karşılaştığımız haksızlıklara, adaletsizliklere ne kadar dözecek? Bəs değil mi? Cemiyetimizin, devletimizin temel sütunlarını xərçəng kimi gəmirən korrupsiyaya, rüşvətə, monopoliyaya ne kadar dözecek? Bəs değil mi? Belki bir millet olarak birleşek, dövləşək. Buradaki minler, on minler, yüz minlere çevrilsin. Ve bu dözüm zincirlerini qıraq, ataq, xalqımız uğrunda, milletimiz uğrunda ədalət mücadiləsinə qalxaq. Vaxtı deyil mi dostlar? Bir millet olarak, bir halk olarak Qarabağsızlığa son demelik, haksızlığa son demelik, adaletsizliğe son demelik, korrupsiyaya ve rüşvete son demelik, rüşvete talana son demelik. Rüşvete son boyutunlar. Yaxın tariximizdə zülmə, zillətə boyun eğmeyen, haqqı uğrunda mücadiləyə qalxan xalqlar da var. Ve bugün biz o xalqların yarattığı xarigələri gözümüzlə görürük. Uzağa getməyək, qonşu Gürcüstanı götürək. Gürcüstanın neyi var? Nə nefti var? Nə qazı var? Nə zəngin təbii sərvəti var? Ancaq böyük bir sərvəti var, mübarizə aparan xalqı var. Ve o xalq mübarizə ilə o ölkədə xarigələr yarattı. Bugün Gürcüstan Avropanın tərkibini, Avropa Birliyinin birliyiyle viza sazişi imzaladı. Bugün Gürcüstan Avropanın Avropaya qapılarını açdı. Ancaq biz bu cənnət məmləkətdə, bu gözəlim ölkəmizdə bu qədər neftimizlə, bu qədər qazımızla, bu qədər qızılımızla, qızıldan dəyərli torpağımızla, zəhmətkeş, fədakar insanımızla korrupsiya bataqlığında, haqsızlıq bataqlığında, yoxsulluq bataqlığında, məmur özbaşınalığının içində itirik, batırıq. Nə üçün? Bəl... İstefa!
milli irade bir olarsa, bütöv olarsa, bütövləşərse, istənilən istibdadı təslim edib və qarşısında düz çöktürüb. Mən xalqımın əzminə, xalqımın dəyanətinə, milli iradəsini toparlamaq gücünə inanıram. Mən inanıram ki, 88-ci ildə olduğu kimi tezliklə 10 minlər, 100 minlər yumruq halında birləşərək vətəni, milləti uğrunda meydanları coşduracaq. Dostlar, biz 1918-ci ildə bütün dünyaya, bütün müsəlman şərqinə bir günəş kimi doğan Azərbaycan Xalq Cumhuriyyətinin varisləriyik. Biz Məmmədəmin Rəsulzadənin nəvələriyik. Bizim sevgilərimizin ünvanı da sizsiz xalqımızdır. Bizim istəklərimizin də ünvanı sizsiz. Bizim gözləntilərimizin də ünvanı sizsiz. Bizim sizdən başqa müraciət edəcəyimiz, nəsə gözlədiyimiz başqa bir ünvan yoxdur. Ancaq mən çıxışımın sonunda Azərbaycanın bu qədər zəngin neft və milyardlar səltənətini bu qədər zəlil günə salmış, bu qədər yoxsul vəziyyətə salmış, bu qədər ədalətsizlik, haqsızlıq girdabına batırmış insanlara, şəxslərə bir ovuc arıqarxa üzümü tutub bu sözləri demək istəyirəm. Mən onlara öz sözümdə yox, böyük Azərbaycan şairi Bəxtiyar Vahabzadənin bu sözləri ilə müraciət edirəm. Tamahın sonu yox, dağıdın, sökün, hələ yerinizdə cağ bacaqsınız. Göydən Allah baxır, gələcək o gün, yediyiniz qədər qusacaqsınız.